Azərbaycanda keçiriləcək ilk Avropa oyunları ilə əlaqədar olaraq, bölgələrdə baytarlıq idarələri gücləndirilmiş iş rejiminə keçib. Magistral yol kənarında açıq ət kəsiminə qadağalar qoyulub, ət dükanlarında kəsilən heyvanlara nəzarət gücləndirilib. Bununla əlaqədar əməkdaşlarımız qərb rayonlarında olan baytarlıq xidməti və görülən işlərlə bağlı araşdırmalar aparıb. Heyvandarlıqda aparılan peyvətləmə işlərinin, o cümlədən yol kənarında, bazarlarda, ət satış məntəqələrində satılan ətlərin keyfiyyətli, təmiz ət olması və onlara nəzarəti gücləndirmişik. Belə ki, yol kənarlarında heyvan kəsimləri qəti qadağan olunmuş və açıq şəraitdə ət kəsimi ləğv edilmişdir. Bildirək ki, bölgələrdə baytarlıq idarələri Azərbaycanda keçirilən ilk Avropa oyunları başa çatana dək gücləndirilmiş iş rejimində çalışacaqlar. Biz kimi respublikamızda yaxın zamanlarda Avropa oyunları gedəcək. Bununla bağlı bizim Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlığı Xidmətinin verdiyi rəsmi məlumata görə gücləndirilmiş iş rejimində çalışırıq biz. Bütün yol ətrafı ət mağazalarında, eləcə də mərkəzi bazarda və şəhərin daxilində olan ət mağazinlərində gücləndirilmiş iş rejimində biz baytar sanitar ekspertiza laboratoriyasının vasitəsilə bütün ətlərdə baxış keçirilir. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.